Daha salam, hər vaxtınız xeyir olsun, əziz və çox hörmətli möhtəbər dostlar. Bu günləri mən Ata Abdullayevin bir video çıxışına baxdım. Ata, mən səni burdan dəstəkləyirəm, mən bravo olsun sənə edirəm, çox sağ ol qardaş. Yaxşı ki, bizim Azərbaycan cəmiyyətimizdə bizim kimi, sənin kimi ürəkli ciyarlı olanlar var ki, cənab prezident üçün ölümə gedir. Və mən bir məsələni istəyirəm, nəzərinizə çatdıram ki, Ata, sən məsəl üçün fikir verdim Amsterdamda Orduxana deyirsən ki, şərəfsiz, ay ananı, bacını, arvadını belə-belə elədim, gəl görüşək, görüşmür. Çox, deyərdim ki, çox xoş oldu mənə, çünki mən özüm belə getdim, amma mən Orduxanın belə sifətinə tüpürdüm, o üzümə çıxmadım. O Orduxan deyir, Cəbrail'da anam, nəyəm. Orduxan Cəbraillı deyil. Gürcüstan olmalıdır. Yox, Cəbraillı deyil. O elə şərəfsizi nə Gürcüstan, nə Beyləqan, nə filan kəs, nə filan yer. Eləsinin nə imanı olur, nə dini olur. Eləsinin anası, bacısı, namusu deyil. Qardaş, ona açıqlama vermişlər də. O 20 yanvarda, 20. O köhnə devusun diversantı olur. 20 yanvar hadisələrini bura navotka verənlərdən biri olubdu Orduxanda. Orduxan Ukraynada səhv eləmirəmsə hərbini ki, Qreonun nümayəndəsi olub. Orduxan indi durub bizim Azərbaycan xalqına dəstək olur, qabağa gedir. Ay Orduxan, mən bir daha deyirəm, sən Azərbaycanı bəlkə də öz bölgəyə tanıya bilərsən. Bakı cəmatı bir dəqiqədən bir, ay Rusiyyət yaşda gəlin Bakı qalxın, sən Bakının küçələrini tanıysan. Ala, Bakılılar bunu Qurana and olsun. Bakıda elə oğlanlar var ki, Orduxanın kesini qulağı boyda eləyən. Elə qır yetinə. Sən bir saçsa baxgansan mataska düşənlər olur. Bu dəmir giyirləri Rusiyyətdə. Alın mataska. Nə deyirlər ona? Dəmir kutqalan giyirlər. Skinhead-lər. Sən skinhead-sən. Saçmı 42-dən sən skinhead-sən. Skinhead. Evet. Sən skinhead-sən. Bəli, skinhead-dir. Mən üzr istəyirəm. Bu yaxınlarda məndə bir məlumat var. Mən yenə deyirəm, amma mən ayıb olar, yəni o bizə yaraşmaz. Sadəcə olaraq mən belə eşitdim ki, Mir Məhəmməd yoxdur. Məhəmməd Mirzənin, mən üzr istəyirəm, belə məlumat var məndə ki, Məhəmməd Mirzə anasını aparıb orada, yəni Vidadi İskəndərliyə, Qalib Məmmədova, oradan sonra Rafael, Orospu çocuğu Rafael Piriyev və anasının gözü ilə görəm. Rafael, sənin ölünü dirinəyim, şəxsən mən qayıracam, darıxma. Və orada Volk dönəm nədir? Çaqqal. O şey deyirlər ki, Məhəmməd Mirzə anasını aparıb orada cinsi istismara məruz qoyur. Yəni, mən elə işmişəm. Yəni, mən yenə edirəm millətin... Yəni... Qardaş, atası Playboy Vidadi İskəndəridir də. Onun atası Playboy, ben demişəm Vidadi İskəndəri. Onların hərsinin öz adı var da. Yox, bilirsən, söhüşlə, bunlar indi söhüşlə başlayıblar, qoşulublar. İndi Qalib Məmmədov deyirik belə, valla bizə şərəf, Qalib Məmmədovda şərəf olmasa da, Qalib Məmmədovda ar var, tərbiyə var. Neçə dəfə dedi ki, Səbul xanları mənim 3 yaşlı qızımı söhüb. Mən amma onun qızını söhməmişdim. Amma o bəzi məsələlər var ki, onun qızına doğrudan da söhüş düşürdü. Amma mən daha söhmədim də, yəni Qalib Məmmədov. Münasibətlərimiz belə deyək də, yəni xahiş elədim ki, orada bəzi videolar var, sildi və mən Qalib ilə çalışdım ki, münasibətlərimi... Ünsiyyət qurasan ki, ünsiyyət quram. Yola gətirəsən. Amma yola gətirməyəm, amma Qalib mən sənə bir məsələni qeydəyim ki, Qalib də oradan da belə prizmadan baxanda onlardan bir çoxundan yaxşıdır, bir çoxundan. Olar sənə bir söz deyirəm, deyir, küçükdən bunlardır. Bunlar hamısı Azərbaycanda doğulub böyüb, əgər Azərbaycanın torpağına qarşı bunlar noyabr ayında qan tökür. Elə bir mikrofonun ağzını tutursan, sən noyabr ayında bunlar... Yəni mikrofonu tutsan, biz onlara dediklərimizi o şərəfsizlər eşitməyəcək. Noyabr ayında əgər bunlar da çaxnaşmaya istəyirlər, Azərbaycanda qan tökürsün, çaxnaşma olsun ha. Bunlar Azərbaycanlı deyirlər. Onların geniş ştabı da gəlsə Azərbaycanda eşit nə edə bilməz. Onların geniş ştabı yoxdur, orada düt ştabı var. Düt ştabları da gəlsə. Onlarda yoxdur, bunların... Gündə biri çıxır. Bu yaxınlarda oyunları dedim, Freddum ailəsi, Qurban Məmmədov, saçıva bax, başına bax. Qurban Məmmədov pasiyyət küçə həyatı yaşayan şərəfsiz adamdır. Bir dənə də məsələ var ki, deyəsən, bunları buradan maliyyələşdirənlər var. Yəni, buradan onlara xəbərlər ötürənlər var. Əlbəttə var. Ya, at çəymə, mən də bilirəm nə var, nə yox. Sadəcə olaraq, nə mənada yəni bunlar elə...
danışırlar. Elə məsələn biz burada ola-ola bizim məlumatımız yoxdur. Onlarda elə məlumatlar var. Sizi burada maliyyələşdirənlərin arvadları düt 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 düt. Məsələn. Amma biz deyirsiniz ki, gör biz o biri çıxıb şərəfsiz Orduxanın yanında. Məhəmməd Mirzə, deyirsən ki, gör sən bu xanları bizi maliyyələşdirirlər. Bizi kim maliyyələşdirir? Əclaf köpəy oğlu. Öz itin balası, itdən südəmən. Sizin kimi biz gedib orada oturub namussuz köpəy oğlu. Gedib orada biz 300-500 euroya görə biz orada sizin kimi şərəfimizi satmırıq. Əclaf. Bəzi cəmaatın ağasız, savaqsız mən cəmaatın. Heç kimdən də, mən heç burada heç kimdən də görüşməmişəm. Öz istəyimə, öz xətrimə, öz cənab prezidentimin məhəbbətinə, cənab prezidentimin qulluğuna, apardığı siyasət, daxili və xarici siyasətinə mən vurğunam. Ona görə mən sizin kimi şərəfsizlərlə mübarizə aparıq. Bəli, Azərbaycanda, bəli, bəli, qoy deyim. Elə məsəl üçün oğlanlar var ki, sizi qulağınızın belə şax damarınızı çeynəyər çıxardı, qulağınızı kəsərlər. Amma elələri də var ki, hər şey var. Misal üçün, o mənə atanın sözü olmasın. Komentlərdə yazıb, mən qorxuzurlar, sənə lazımdır. Sizi yeni Azərbaycan partiyası öldürdürəcək, öldürəcəklər, yıxacaqlar müxalifətin üstünə. Belə şeylər də deyirlər, onu da özünüz deyirsiniz. Söhbət onda deyir. Amma bizim içimizdə də var. Kərimçilər, necə ki Türkiyədə FETÖ-çular, burada da kərimçilər, geyçilər, geyçilərimiz var. Geyçilər. Var, Türkiyədə FETÖ-çular, burada da geyçilər. Yəni, bu geyçilər bizə heç bir şey ilə bilməyəcəklər. Yəni, ona görə ki... Xəbərim var bu Sevinc Osman qızı ilə... Valik, bu... keçmiş valik, keçmiş valik. Demək, Sevinc Osman qızı buyurub ki, bu yaxınlarda mən onun çıxışını izlədim. O sarısaqqallı gədənin adı nə idi? Tural Sadıqlı. Tural Sadıqlı dedi ki, o Sevinc Osman qızı Azərbaycanlıdır və demək, Avropada var belə bir şeylərdə, yəni pulunu ödəyirsən, girirsən içəridə, yəni öz bildirdə, yəni etirazı. Oxşuyor o sifətinə. Və deyir ki, 5-6 kişi ilə birdən olur Sevinc Osman qızı. Və bu bir məsələni də istəyirəm nəzərinizə çatdırıb ki, deyir o adam özünə, mən elə işmişəm, 14-15 yaşında uşaqların ayağının, əllərinin özünə, mən belə işmişəm, bir Sevinc Osman qızı mən tanımıram, amma belə məlumatlar gəlir. Allah onun atası rəhmət eləsin, atası yaxşı kişi olur. Kimi də atası olur? Onun atası, səhv eləmirəmsə, çox tanınmış, yaxşı kişi olur. O vaxtı, o vaxtı yaxşı kişi olur. Qəzada ölənlərdəndir. Bəli, amma... Amma belə şərəfi olmayan, belə namusu olmayan... Deməli, anası onun psikolojik olub da, bəlkə o kişinin qızı olmayıb. Ürəyi təmiz olub anası, deyilmək. Qonşuya tez-tez gedib bəlkə də. Elə olub, mən elə istəyir. O kişi Allah rəhmət eləsə atasına. Bəlkə anası qonşuya tez-tez gedib. Ona görə bunlarda qanlarında heç birinin vətən qanı yoxdur. Bir də mən bu arada sizə qoşulanlar var. Nə ağılla sizə qoşulurlar? Bunlar neynəmək istəyirlər mənə çatmır. Nə ağılla sizə qoşulurlar? Daha qırağdan da danışırlar da. Doğrudan aminlər. Bu sizə səs verənlər. Sizə cavab verənlər. Sizə komentlərdə yaxşı koment yazanlara, evinizdə arvadından, bayısından bir xəbər ərək bucağında ləhliyən pidarazlar. Deyəcəyiz, əminlər. Valla, uymayın onların sözünə. Onlar hamısı köklərini, tarixini yoxlayın. Hamısı vəzifədə götürək. Vidad İskəndəri köhnə prokuratura. Amma əclafın biri olub, şərəfsiz köpəy olub. Mən demişəm də, toyuq olmuşsun. Vidad İskəndərinin burada prokuratura sistemində də dəyəsən, qol məğrəbələri var. Bax, onların kökünü kəsmək lazımdır ki, bax, belə əclaflar, bu geyçilər. Bir şey ki, əri kərimini dəstəkləyir sizə. Onun sroku gedir. Əgər doğrudan da... Ay, mən istəyimə görə bir əri kərimin arxasını 3 aydan bir gedir, yıldırır. Saxlaya bilmir özün. Bağırsaqlarda o qədər genişlənmə olub ki. Valla, mən bir sözləyəm, ay səhəb olur, bugünkü gün İlham Əliyevdən başqası yoxdur. Əgər ondan, mən bunu da deyəsəm, doğrudu ondan da yaxşı olsaydı, deyər ki, mən ondan yaxşıdır da, bugünkü gün yoxdur. Mən şəxsən cənab prezidentimi dəstəkləyirəm, sevirəm və bu kör olmaq lazımdır ki, bunu görməmək üçün. Cənab prezident şəhərə çıxanda, insanlarla, vətəndaşlarla görüşə çıxanda, ay şərəfi olmayan şərəf. Onları da öyrədirlər. Ay əclaflar, baxın da hamı selfie çəkdirir, hamı cənab prezidentə məhəbbətin, istəyin, sevgisini göstərir. Onları da öyrədirlər, onları da öyrədib küçəyəmi. Siz niyə belə kör olmuşsunuz? Onları da öyrədib küçəyəmi. Rafael Piriyevin dayıları onun barədə nələr dedi? Rafael Piriyev üçün nələr dedilər? Rafael Piriyev
Rafael Pirey burdan oturur, təzə nazirlərimizi təhqir edir. Mən bir dənə üzr istəyirəm, ad çəkməyəcəm. Sadəcə olaraq demək istəyirəm ki, Rafael Pirey, inan ki, Allaha and olsun, inan Allaha səni gözlərinə çıxardacaqlar. Çox az zamanda, şəxsən mən, sən mənim qabağıma çıxsam, mən səni dilini yerindən kəsərəm. Bildin nə təri? Sən üç... Onun dilini kəsmək lazım deyil, onun bəzi yerinə müalicə eləmək lazımdır. Dili niyə kəsirsən? Bəzi yerini orada işlədir, şinin, o. Dayıları dedi, sənin canı üçün maksud dayıları dedi ki, eləyərim, necə də bunun arxasını aparıb fikirlər qan axmadan. Onun arxasını saxlaya bilməyib. Bir adam arxasını saxlaya bilməyibsə... Kanalın qırağında, dayılarım getdim, tapdım, ey Bərdədən. Bərdədən, bəli, əmsi olanlar. Əgər bir adam ki, arxasını saxlaya bilmir, o adam, o adam. Əlbəttə ki, yaxşı olan adama həmişə paxıl olur da, bizi paxıl olur. Nəysə, burada yəni, olar bir şeydir. Buyur. Bir Məhəmməd Mirzə, Vidadi İskəndərli, Peysər, Orduxan, anasından, bacısından, arvadından bir xəbər. Sən döydü nə dedim mən arvadımı, qızımı, uşağımı, bacımı Azərbaycan polisinə hədiyə vermişəm. Azərbaycan polisi fərqlənir bilirsən nə ilə? Şərəfi ləyaqəti var, sizin kimi bir daraz döyürlər. Getdi bir dənə küçənin pozğunu. O öncə Tatrovkalı qaldı. Hə, Tatrovkalı, deyir mən şəhid ailəsi. Şərəfsiz. Çıxdı da nə bütün kameralarda görüntüləri. Onu müdafiə edirsin. Siz busunuz, ey. Püpürüm sizin şərəfinizə. Qeyrətinizə, namusunuza uğraşlar. Nəsə, sağ olun. Var olun, ardı gələcək. Məni qorxuzmayın, maşın belə. Mən təkim, mən bu devlet, bu hökumət uğrunda mən canımı, qanımı əsirgənməməyə hazıram. Zaman hər şeyi göstərəcək. Kim pula danışır, kim istinli danışır və kim prezidentinin yolunda qaba deyirlər, Reza Stalina. Mən şəxsən özümə görə deyirəm, mən prezidentə görə mən cihada da şəhid olmalı hazıram. Vallahi mən hazıram. Ki, zaman artır. Göstərəcək. Baxın, zaman göstərməsin. Bax, mən Allaha and olsun, getdim Amsterdama, bax, Orduxan kimi şərəfsizi. Mən abidaraz, mən gəlmişdim də niyə çıxmadın mənim qabağıma? Ay, əclaf köpəyoğlu, ha? Onu bunu çıxartdın. Nəsə, sağ olun.